Nardaranlılar Cülay Əhmədovanın qardaşını hədələdi. Qafqaz Müsəlmanları İdarəsində keçirilən dəyəmi masada Aynis televiziyasının günə baxan verilişində səslənən fikirlərlə bağlı ciddi narazılıq bildirib. APA'nın məlumatına görə Qafqaz Müsəlmanları İdarəsində Əkrəm Əlisinin Daşlıqları əsərinin müzakirəsi zamanı Bakının Nardaran qəsəbəsinin cəmaatı adından çıxış edən Hacı Hacıağa Nuriyev əsərdə İslam'a və Azərbaycan xalqına qarşı olan məqamlara etiraz etdikdən sonra kənd cəmaatı adından Aynesin əməkdaşı İlqar Mikayloğlunu da tənqid edib. O deyib ki, apardı canlı efirdə mütəmadi olaraq Azərbaycan xalqının, müsəlmanların, xüsusilə də nardaranlıların heysiyyəti ilə oynayır. Məsələn, o efirdə deyib ki, qız uşaqlarına hicab geyindirmək torbaya salmaq deməkdir. Bu nədir? Bu nə deməkdir? O bizim dinimizi, heysiyyətimizi tənqid edir. Biz cənab şeyhdən və ölkə rəhbərliyindən xahiş edirik ki, televiziyalarda dinimizi tənqid edənlər cavab verilsin. Allah Şükür Paşazadə isə öz növbəsində bildirir ki, bir gün Qafqaz Müsəlmanları İdarəsində toplaşaraq bu məsələni müzakirə etmək lazımdır. Bir dəfə sizin cəmaatda ümumiyyətli dindarların və televiziya nümayəndələri iştirakı ilə bunu bir dəfəlik müzakirə edib qərarı qəbul edərik. Sizin qaydı deyir ki, göstərməsən verməzsiniz. O da qaldı ki, yox, mənə bərk-bərk tapışırıblar ki, şey göstərməmişsən, vermə. Bir kişi qaldı, deyir ki, xanım, axı mən burada necə göstərə bilərəm? Xanım, necə göstərir, siz belə göstərir. Bir nəhayətli deyir ki, axır başa düşür ki, zəhvən rusluq deyəcəyəm, qaldı deyir ki, demuşka, boş, yəni, tam, biz də heç kimdən deyir, Azərbaycan bir şey demir. Əgər şey deyirsə, mütləq qabağında, Yəni ki, belə bir əhvalat olur. Mən qısaldamışsam, amma çox belə uzun bir əhvalat olur. Yox, əla, əla, həqiqətən, çox sağ olun, cəzəbəcə. Şeyini göstər, paltar razı verimdə. Belə, minnətdarım, çox sağ olun, malı köməyimiz olsun. Bugün mənim əhvalımız əla olsun.